Pensiyalarla bağlı qaydalar da dəyişib. Nazirlər Kabineti sığorta pensiya sisteminin təkmilləşdirilməsi, pensiyaçıların sosial müdafiəsinin gücləndirilməsi sahəsində növbəti addım kimi əmək pensiyalarının təyin edilməsi, hesablanması, yenidən hesablanması, bir növdən başqa növə keçirilməsi və ödənilməsi qaydasında dəyişikliklər edib. Dəyişikliklərə əsasən ailə başçısını itirməyə görə pensiya təyinatı zamanı ailə tərkibi haqqında yerli icra hakimiyyəti başçısının nümayəndəsinin arayışı tələb edilməyəcək. Eləcə də vaxtilə kolxozda çalışmış şəxslərin sığorta stajı hesablanarkən əmək kitabçasında əmək iştirakı günü, yəni minimum əmək günü qeydinin olması tələb olunmayacaq. Həmçinin 1-7 ay 2017-ci ilədək 20 təqvim xidməti ilindən çox xidmət etmiş hərbçilərə həmin vaxta qədər 20 ildən yuxarı göstərilmiş xidmətin hər ili üçün təminat xərcliyinin 3% qədər əlavə hesablanması da yeniliklər sırasındadır.